الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده أشهد أن لا إله إلا الله وأشهد أن محمدا عبده ورسوله أما بعد Üçüncü dərsə başlamamışdan, yeni beytlərə başlamamışdan öncə keçən dəfəki dərsdə keçən beytlərin qısa tərcüməsini demək istəyirəm. Çünki keçən dəfəki dərsdə onu deməmişdim dərhal və bəzi tələbələr də bunu məndən istəyiblər. Və keçən dəfəki beytlərdə İbn Əbil İz Əl-Hənəfi rahimahullah demişdi ki, Məvliduhu fi əşril fadili rabi'inil əvvəl əməl fili. Onun mövludu doğulması Rabi əvvəl ayının 10-cu günü fil ilində olmuşdur. Ləkinnəməl məşhuru thəni əşrihi fi yəvmil isneyni tulu'ə fəcrihi. Lakin məşhur olan odur ki, 12-ci günündə həftənin 1-ci günü fəcr çıxdığı vaxt, yəni sübh vaxtında. Və vafəqəl əşrinə min neysənə və qabləhu xeynu əbihi xənə. Və bu, Nisan ayının 20-sinə müvafiq olmuşdur və ondan öncə isə atası vəfat etmişdir. Sonra növbəti beytlərdə demişdi ki, وَبَعْدْ عَامَيْنِ غَدَى فَطِيمَ جَاءَتْ بِهِ مُرْضِعُهُ سَلِيمَ حَلِيمَةٌ لِأُمِّهِ وَعَادَتْ بِهِ لِأَهْلِهَا كَمَا أَرَادَتْ 2 ildən sonra süddən kəsilmişdir və süd anası onu sağ salamat geri gətirmişdi Həlimə anasına. Sonra isə öz istəyinə görə, özü istəyərək öz ailəsinə yenidən qaytarmışdı. Və bunların da şərhi, izahı keçən dəfəki dərsdə keçib və sonra da növbəti beyti, bugünkü dərsimizdə olan beytdə İbn Əbil İz, Allah ona rəhmət eləsin, deyir. Fəbədə şəhreynin şiqaqı batnihi və qilə bədə arbəin min sinnihi. 2 ay sonra isə qarının yarılması olur, qarının yarılması baş verir və deyilib ki, yəni bəzi alimlər isə 4 yaşında olduğu, bu hadisənin 4 yaşında olduğunu demişdilər. Sonra Şeyx Abdurrazaq, Allah onu qorusun, şərhə başlayaraq deyir ki, Zəkərəhunə rəhməhullah hədisətən şiqaqı sadrin nəbiyyə aleyhissalatu vəssəlam fil marratil ulə. Müəllif Allah ona rəhmət eləsin, bu beytdə Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin ilk dəfə sinəsinin yarılması hadisəsini qeyd edib. Və ənə zəlikə kənə bədə şəhreyni min rücu'i həlimətə bihi min indi ummihi. Və qeylə inə zəlikə kənə bədə ən ətəmmə 4 sənəvatin min umurihi sallallahu aleyhi və səlləm. Və müəllif qeyd edir ki, bu hadisə ilk dəfə Peyğəmbər sallallahu aleyhi və səlləmin sinəsinin yarılması Həlimənin anasının yanından onu öz ailəsinə aparmasından 2 ay sonra baş verib və bəzi alimlər isə deyirlər ki, bu sonra baş verib. Yəni, bu baş verəndə Peyğəmbər sallallahu aleyhi və səlləmin 4 yaşı var idi. Rava İbn-i İshaq Ən nəfəli min əshəbi Rasulilləhi sallallahu aleyhi və səlləmə ənəhum qalu ləhu, ya Rasulallah, əxbirnə ən nəfsik. İbn İshaq rəvayət eləyib ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin bir neçə sahabələrindən rəvayət eləyir ki, onlar dedilər, ey Allahın elçisi, bizə özündən xəbər ver. Qalə nəəm, ənə dəvətü əbi İbrahim və buşra əxi İsə. Deyir, bəli, mən atam İbrahimin duası, qardaşım İsanın müjdəsiyəm. Və burada ayələrə işarə var. Ayələrdə çünki İbrahim əleyhissalam dua eləyib və İsa əleyhissalam da müjdəliyib Qurani Kərimdə bu ayələrdir. Və rəət ummi xinə həmələt bi ənəhu xaracə minhə nurun ədaə ləhu qusurə şəm. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm davam eləyir sözünə, deyir ki, və anam mənə hamilə olduqda görüb ki, ondan bir nur çıxıb və bu nur Şamın qəsirlərini işıqlandırıb. Və sturdu'tu fi bəni Səd ibn Bəkr
Və mən Bənu Səd ibn Bəkr qəbiləsində süd içmişəm. Fəbeynə ənə məə əxin li xalfə buyutinə nar'a bəhmən lənə iz ətəni raculəni aleyhimə thiyabun bild. Deyir ki, və mən öz qardaşımla, yəni süd qardaşı ilə evlərimizin arxasında bizə məxsus olan heyvanları otaran zaman bizim yanımıza iki ağ paltarlı kişi gəldi. Bitasdin min dəhəbin məmlu'in təlcə və bu iki kişinin əlində buzla dolu iki qızıldan olan ləyən var idi. Fəəxəzəni fəşəqqa batni. Onlar məni tutdular və qarnımı yardılar. Vəstəxrəcə qəlbi və mənim qəlbimi çıxartdılar. Fəşəqqahu fəstəxrəcə minhu ələqətən səvdəə fətərəhəhə. Və deyir, qəlbimi yardılar və ondan qara laxtalanmış bir qan çıxartdılar və onu tulladılar. Thumma qasala qalbi və batni bidəlikə təlci həttə ənqayə. Sonra onlar bu buzla mənim qəlbimi və qarnımı onları təmizləyənə qədər yudular. Thumma qala əhəduhuma li sahibihi. Sonra onlardan biri obrisinə dedi. Zinhu bi əşratin min ümmətihi. Fəvəzənəni bihim fəvəzəntuhum. Biri obrisinə deyir ki, onu ümmətindən olan 10 kişi ilə, 10 kəs ilə ölç, çək. Və deyir, o məni çəkdi və mən onlardan ağır gəldim. Thumma qala zinhu bi mi'atin min ümməti. Sonra dedi ki, onu ümmətindən 100 nəfərlə ölç. Və deyir, fəvəzənəni bihim fəvəzəntuhum. Və o məni deyir, onlarla ölçdü, çəkdi və mən onlardan ağır gəldim. Thumma qala zinhu bi əlfin min ümmətihi fəvəzənəni bihim fəvəzəntuhum. Sonra dedi ki, onu ümmətindən 1000 kəs ilə çək, o deyir, məni çəkdi və onlardan ağır gəldim. Fəqalə dəhu ənkə fəvallahi ləvvəzəntəhu bi ümmətihi ləvvəzənəhə. Sonra da dedi ona ki, bəsdir, artıq onu bırax. Vallahi, əgər sən onu bütün ümməti ilə çəksən, yəni müqayisə eləsən, tərəziyə qoysan, o onlardan ağır gələr. Qalə İbn Kəsirin və isnaduhu cəyyidun qavi. Və İbn Kəsir bu rəvayətə barədə deyib ki, bunun isnadı yaxşıdır, güclüdür. Və həmçinin Şeyxül Əlbəni rəhməhullah bunu səhihləşdirib. ويشهد له ما في صحيح مسلم عن انس بن مالك. Və deyir, buna şahidlik edən bir başqa rivayət də var. Bu da Sahih Müslimdə keçir. Anas bin Malikin rivayət etdiyi hədisdir. Enne Rasulullah sallallahu alayhi ve sellem atahu Cibrilu alayhi salam wa huwa yal'abu ma'al ghilman. Anas bin Malik Allah ona razı olsun rivayət eləyir ki, Peyğəmbər sallallahu alayhi ve sellem uşaqlarla oynadığı vaxt Cəbrayıl əleyhissalam onun yanına gəlir. Fəəxədəhu fəsarəəh. Onu tutur və yerə yıxır. Fəşəqqə ən qəlbihi fəstəxrəcəl qəlb. Və deyir, onun qəlbini yarır və sinəsini yarır və qəlbini çıxardır. Fəstəxrəcə minhu ələqətən və oradan qəlbindən laxtalanmış qan çıxardır. Fəqalə həzə həzzu şeytani mink. Və deyir ki, bu şeytanın səndən olan payıdır, nəsibidir, payıdır. Thumə qəsələhu fi tasdin min dəhəbin bimə izəmzəmə, thumə ləəmə. Deyir ki, sonra onu, yəni qəlbini, qızıl ləyəndə zəmzəm suyula yuyur, sonra onu birləşdirir, yapışdırır. Thumma a'adahu fi makani. Sonra onu, yəni qəlbini öz yerinə qoyur. Wa ja'a al-ghilmanu yas'auna ila ummihi, yəni zirahu, fa qalu inna Muhammadan qad qutil. Və deyir, o uşaqlar hansı peyğəmbər sallallahu əleyhi və səlləm hansılarla ki oynayırdı, onlar deyir anasının yanına, yəni süd anasının yanına qaçaraq deyirlər ki, Muhammad öldürüldü.
Fəstəqbəluhu və huvə muntəqi'ül ləvun. Və deyir, onlar da tez onun qabağına gedirlər, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlirlər və görürlər ki, onun rəngi dəyişib. Qalə Ənəs və qəd kuntu əra əthərə zəlikəl mixyatı fi sadrih. Salavatullahi və sələmuhu aleyh. Və Ənəs radiyallahu anh deyir ki, mən deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemin sinəsində o tikişin yerini görürdüm. Sonra Şeyx Abdurazaq buyurur ki, və hadisətü şəqqi sadrihi şərif sallallahu aleyhi ve sellem təkərrərət əksərə min marra. Və deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemin şərəfli sinəsinin yarılması bir dəfədən çox olub. Yəni, yalnız bir dəfə olmayıb. Fəqəd zəkərəl Hafız ibn Həcər fi fəthil bəri ənə şəqqə sadri vəqə sələtə mərrat. Hafız ibn Həcər Fəthül Bəri də zikr eləyib ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sinəsinin yarılması 3 dəfə baş verib. Əvvəluha hədəlləzi vəqə fi tufulətihi. Birincisi, onun kiçik yaşlarında olan bayaq qeyd elədiyimiz bu hadisədir, bu birincidir. Qalə fənəşə alə əkməlil əhvali minəl ismati minəl şeytani. Kəmə cəə fil hədis, hədə haddu şeytani mink. Və İbn Həcər deyir ki, yəni bu birinci dəfədən sonra, yəni birinci dəfə sinəsinin yarılmasından sonra o deyir Peyğəmbər sallallahu əleyhi və səlləm ismət, yəni günahsızlıq içində ən gözəl, ən kamil hal ilə böyüdü. Yəni şeytandan qorunmuş halda, günahsızlıq, yəni şeytandan qorunmuş halda böyüdü. Necə ki hədisdə gəlir. Çünki Cəbrail əleyhissalam ona demişdi ki, bu şeytanın səndə olan nəsibi payı idi. Və bu payı çıxardıb atdıqdan sonra, qəlbini yuduqdan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm şeytandan qorunmuş vəziyyətdə böyüdü. Thumma waqa'a shaqqu sadri 'inda al-ba'th ziyadatan fi ikramihi liyatalaqqa ma yuha ilayhi biqalbin qawiyyin fi akmal al-ahwali min at-tathir. Və sonra da deyir ki, sonra isə Peyğəmbər sallallahu aleyhi və səlləm Peyğəmbər olmamışdan öncə onun hörmətini daha da artırmaq üçün vəhyi güclü qəlblə, ən yəni təmizliyin ən uca, ən kamil halında olması üçün ikinci dəfə təkrarlanmışdı bu hadisə. Yəni, nə vaxt? Peyğəmbərlik verilməmişdən öncə. Bir daha qəlbi yarılıb, sinəsi yarılıb, qəlbi təmizlənmişdi. Ki, qoy vəhiyə hazır olsun. Vəhiyə qəbul olmaya bu qəlb güclü olsun, hazır olsun. Thümmə vəqə şəqqü sadrə ində iradətil ürucu ilə səmai liyətə əhəbəlil münəcət. Sonra üçüncü dəfə isə sinəsinin yarılması hadisəsi səmaya qalxması, yəni İsra və Meyrac hadisəsindən öncə olmuşdur. Bu da nə üçündür? Allah Taala çünki onunla danışmışdı və Allah Taalanın danışmasına hazır olsun deyənə, yenə də qəlbi daha güclü olsun deyənə bu hadisə baş vermişdir. Fikir versiniz, Allah Taala öz peyğəmbərini ən əzəmətli, ən yəni şərəfli məqamlarda, birincisi kiçik yaşlarındakı qoy şeytan ona yaxın dura bilməsin, Allah Taala onu öz hifzi ilə qorudu. Ondan sonra vəhi emməmişdən öncə, ondan sonra da 7 qat səmaya qalxdıqdan öncə, yəni Meyrac hadisəsindən öncəki qoy Allah Taala ona onunla danışıb namazı fərz etməsi və s. bilirsiniz Meyrac hadisəsini. Bu hallarda bu hadisə baş vermişdir. Və bu İbn Həcərin rahimahullah dediyi 3 haldır. Yəni deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin inşiqaqus sadr, yəni sinəsinin yarılması hadisəsi 3 dəfə baş vermişdir. Ancaq bəzi alimlər və başqa söz deyiblər və Şeyx Əbrazaq deyir ki, və fi subulil huda və rəşadi lis-salihi ən şaqqə sadrihi şərif sallallahu aleyhi və səlləm təkərrərə 4 mərrat
Və deyir ki, Subulul Huda və Rəşad kitabında Salihinin gəlir ki, keçir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin şərəfli sinəsinin yarılması 4 dəfə olmuşdur. Və zəkərə ənəl marrətə səniyə və huvə bunu əşri sininə salavatullahi və sələmu aleyh. Və orada eyni bu 3 dəfəni, İbn Həcərin qeyd etdiyi 3 dəfəni zikr eləyir Salihi və dördüncü da ikinci olaraq qeyd eləyir. Yəni, ikinci olaraq qeyd eləyir ki, 10 yaşı olanda Peyğəmbər sallallahu aleyhi və sələmin bir daha onun sinəsi yarılmış və qəlbi yuyulmuşdur. Yəni, bayaq dediklərimiz üçü təkrar eləyir və onun əlavə olaraq da ikinci olaraq əlavə eləyir ki, 10 yaşında da bu baş verib. Aydındır. Sonra da şeyx sözünə davam eləyərək deyir ki, şeyx Abdurazaq وَقَدْ كَانَ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ أَشْرَحَ النَّاسِ صَدْرًا وَأَطْيَبَهُمْ سَرِيرًا deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm insanların sinəsi ən geniş olanı və ən gözəl qəlbli, ən xoş niyyətli olanı idi. Qaləbnül Qeyyimi rəhməhullah fi kitabihi Zədül Məhəd İbn Qeyyim Allah ona rəhmət etsin, Zədül Məhəd kitabında deyir ki, وَكَانَ هَدْيُهُ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمُ يَدْعُو إِلَى الْإِحْسَانِ وَالصَّدَقَةِ وَالْمَعْرُوفِ deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluydu ki, o yaxşılığa, sədəqəyə və yaxşı əməllərə dəvət edirdi. وَلِذَلِكَ كَانَ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ أَشْرَحَ الْخَلْقِ صَدْرًا وَأَطْيَبَهُمْ نَفْسًا ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm insanlardan, yaradılmışlardan sinəsini, köksünün ən geniş olanı və nəfsinin ən təmiz olanı idi. Və ənəməhum qalbə və qəlbinin ən yumşaq olanı idi. Fə innə lissadəqəti və fi'lil ma'rufi təəsirən əcibən fi şərhəs sadr. Və İbn Qeyyim deyir ki, həqiqətən də sədəqənin və yaxşı işlər görməyin köksün genişlənməsində çox təəccüblü bir təsiri var. Yəni, sədəqə vermək, yaxşı əməllər görmək insanın köksünün, sinəsinin genişlənməsinə böyük təsiri var. وَنْضَافə ilə ذəlikə mə xassahu allahu bihi min şərhi sadrihi bin nübuvvəti və risalə və xasaisihə və təvabiəhə və şərhi sadrihi hissən və ixraci haddı şeytani minhu. Və deyir bunlar, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm yaxşı əməllər görəndə köksünün genişlənməsi hamısı nəyə izafə olunur, nəyə əlavə olunur? Ona əlavə olunur ki, Allah Taala ona nübuvvət və risalə vermişdi, yəni peyğəmbərlik və elçilik vermişdi. Və bunun xüsusiyyətləri, bundan çıxan yəni əməllər, hallar, yəni təbii ki, bir kəs peyğəmbərdirsə, rəsuldursa, insanların ən çox köksünün geniş olanıdır. Aydındır? Və üstə gəldə deyir ki, hissi olaraq, yəni feili olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin qəlbindən şeytanın həzzi, şeytanın nəsibi çıxarılmışdı. Yəni, bunlar hamısı bir yerdə ona dəlalət eləyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm insanlar içində köksünün ən geniş olanı və ən təmiz qəlbli, ən gözəl niyyətli məxluq idi. ثم أفرد فصلا كاملا عظيما النفع كبير الفائدة في ذكر أسباب شرح الصدر وحصولها على الكمال له صلوات الله وسلامه عليه. Sonra da İbn Qeyyim deyir ki, Şeyx Abdurazak deyir ki, sonra İbn Qeyyim kamil bir bütöv bir fəsil ayırır və bu fəsil də çox faydalıdır. Çox əzəmətli faydaya malik olan bir fəsildir və o fəsildə də İbn Qeyyim həmən Zədül Məad kitabından söhbət gedir, köksün genişlənməsinin səbəblərini zikr edir və Peyğəmbər sallallahu aleyhi və sələmdə bunun ən kamil formada olmasını qeyd eləyir. Ondan sonra keçirik növbəti beytə. İbn Əbil İz deyir ki, وَبَعْدə سِدِّنْ مَعَ شَهْرٍ جَائِ وَفَاتُ أُمِّهِ عَلَى الْأَبْوَائِ deyir ki, və 6 ay keçdikdən sonra növbəti ayda, daha doğrusu
6 il keçdikdən sonra, yəni burada ay və il olmağını demir, deyir ki, 6 keçdikdən sonra növbəti ayda anasının Əbuada ölümü oldu. Və Şeyx Əbdürrəzzaq şərhə başlayır və deyir ki, və bədə siddin, yəni 6 keçdikdən sonra, 6-dan sonra, yəni bədə siddi sənəvatin min məulidihi aleyhissalatü və sələm. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulmağından 6 il sonra. Yəni bu hadisə anasının ölümü Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulmasından 6 il sonra olub. Mə şəhrin cəi ey mudafən iləyhə. Mudafən iləyhə. Yəni, burada deyir ki, növbəti aydan, yəni ki, bu ayı da gəl o 6 ilin üstünə. Yəni, demək istəyir ki, 6 yaşı tamamlanandan və 7-ci yaşından bir ay keçdikdən sonra bu hadisə baş verir. Zəhəbət bihi umuhu ilə əxvalihi min bənin nəccar fil mədinəti li ziyaratihim. Və bu vaxt onun anası, Peyğəmbər sallallahu aleyhi ve sellem anası onu götürür və onun dayılarının yanına, Mədinəyə aparır. Biz keçən dəfə keçmişdik ki, Əbu Talibin ölümü, daha doğrusu Abdullah ibn Abdülmuttalibin, Peyğəmbər sallallahu aleyhi ve sellemin atasının ölümü barədə danışanda demişdik ki, o nə vaxt ölmüşdü? Şama gedəndə karvanlarla Şama gedmişdilər, Qureyş ticarət üçün və qaydanda artıq xəstələndiyini görür və Mədinədə dayılarının yanında, Bənu Nəccar qəbiləsindən olur dayıları, Mədinədə onların yanında qalır və orada vəfat edir. Və anası da onu sonradan 6 yaşında Peyğəmbər sallallahu aleyhi ve sellemi onun dayılarını ziyarət eləmək üçün Mədinəyə aparır. Və fi tariqil əudəti minəl Mədinəti ilə Məkkətə tuvuffiyyət bil əbua. Sonra da qaydanda, Mədinədən artıq Məkkəyə evlərinə qaydanda yolda Əbuva deyilən yerdə, Əl-Əbuva deyilən yerdə Peyğəmbər sallallahu aleyhi və səlləmin anası vəfat edir. Qalə ibn İshaqa, bədə zikri rücu'ihi aleyhi salatu və səlam ilə ummihi əminə, bədə rada'ihi min həlimə, İbn İshaq artıq neçəncə dəfədir bizdə təkrarlanır. Yəni, Sirada ən məşhur yazanlardan biridir İbn İshaq. Və öz kitabında, Sira kitabında Peyğəmbər sallallahu aleyhi və səlləmin Həlimədən süd içdikdən sonra anasının yanına, anası Əminənin yanına qayıtdıqdan sonra qeyd edir ki, Kənə Rasulullah sallallahu aleyhi və səlləmə məə ummihi Əminətə binti Vahbin və cəddihi Abdülmuttalib ibn Həşim fi kələətilləhi əv kələətilləhi ikisi də olar inşallah və hifdihi yunbituhullahu nəbətən həsənə. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni artıq Həlimənin yanından qayıtdıqdan sonra, artıq anasının yanında olduqdan sonra deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem anası Əminə bintu Vahbin və babası Abdülmuttalibin yanındaydı. Allahın hifzində, Allah onu qoruyurdu və onu gözəl şəkildə bəsləyib yetişdirirdi. Limə yuridu bihi min kəramətihi, ona etmək istədiyi hörmətə görə, yəni Allah Taala, yəni ona peyğəmbərlik verəcəyini bildiyinə görə onu gözəl şəkildə yetişdirirdi, hifz eləyirdi. Fələmə bələğə Rasulullah sallallahu aleyhi və səlləmə siddə sininə tuvuffiyyət ummuhu Əminətü bintu Vahb. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 6 yaşına çatanda onun anası Əminə bintu Vahb vəfat etdi. Qalə həddəsəni Abdullah ibn Əbi Bəkrin Abdullah ibn Əbi Bəkr ibn Muhammed ibn Amr ibn Həzm ənə ümmə Rasulillah sallallahu aleyhi və səlləm Əminətə tuvuffiyyət və huva ibn siddi sinin bil əbva beynə Məkkətə vəl Mədinə. Və sonra sözünə davam edir İbn İshaq və öz sənədi ilə rəvayət eləyir və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin anası Əminə onun 6 yaşı olanda Məkkə ilə Mədinə arasında Əbuva deyilən yerdə vəfat eləyib.
كانت قدمت به على أخواله من بني عدي بن النجار تزيره إياهم فماتت وهي راجعة به إلى مكة. Deyir ki, dayılarının yanına, Bənu Adi ibn Nəccardan olan dayılarının yanına onları ziyarət etmək üçün Peyğəmbər sallallahu aleyhi və səlləmi apardıqda Məkkəyə qayıtdığı yolda vəfat edir. Və sonra Şeyx Abdurazaq şərhinə davam edir və deyir ki, وَرَوَى الْإِمَامُ أَحْمَدُ عَنْ بُرَيْدَةَ بْنَ الْحُصَيْبِ رَضِيَ اللَّهُ عَنْهُ أَنَّهُ قَالَ خَرَجْتُ مَعَ النَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ حَتَّى إِذَا كُنَّا بِوَدَّنْ قَالَ مَكَانَكُمْ حَتَّى آتِيَكُمْ. Və İmam Əhməd Bureydə ibn-ül Hüseyb adlı sahabidən rəvayət edir ki, o belə demişdir. Mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən bir yerdə çıxdım, yəni səfərə çıxmışdılar və o vəddən deyilən yerə çatdıqda belə dedi. Siz burada qalın o vaxta qədər ki, mən sizin yanınıza gələcəm. Yəni, mən gözlüyün, gələcəm. Fəntalaqa və getdi. Thümmə cəənə və huvə səqil. Sonra deyir, o bizə gəldi, qayıtdı, bizim yanımıza qayıtdı və vəziyyəti ağır idi. Yəni, təsirlənmişdi. Fəqalə, İnni ətəytü qabra ummi Muhammed sallallahu aleyhi ve sellem. Və onlara dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, mən Muhammedin anasının qəbrinə gəldim. Fəsəəltu rabbiyə şəfəətə fəmən əniyhə. Və deyir, Rəbbimdən şəfayət istədim. Yəni, anam üçün şəfayət etməmi istədim. Və o mənə bunu qadağa elədi. وَإِنِّي كُنْتُ نَهَيْتُكُمْ عَنْ زِيَارَةِ الْقُبُورِ فَزُورُوهَا. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən əvvəllər sizə qəbirləri ziyarət etməyə qadağan edirdim, indi isə onları ziyarət edin. Demək, bunu İmam Əhməd rəvayət edir. Müsnəddə وَرَوَى مُسْلِمْ مِنْ حَدِيثِ أَبِي هُرَيْرَةَ رَضِيَ اللّٰهُ عَنْهُ أَنَّهُ قَال. İndi isə İmam Müslim Əbu Hüreyrədən, artıq başqa bir sahabədən rəvayət edir ki, Zəara nəbiyyü sallallahu aleyhi və səlləmə qabra ummihi. Əbu Hüreyrə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm anasının qəbrini ziyarət etdi. Fəbəkə və əbkə mən həvləhu. Və deyir, özü də ağladı, ətrafında olanları da ağlatdı. Fəqalə, istəzəntu Rabbi fi ən əstəğfirə ləhə fələm yüzənli. Deyir, mən Rəbbimdən icazə aldım ki, onun üçün, yəni anam üçün istiğfar eləyim, bağışlanma diliyim və bu mənə icazə verilmədi. Və istəzəntuhu fi ən əzur qabraha fəədinəli. Və deyir, Rəbbimdən icazə aldım ki, mənə onun qəbrini ziyarət etməyə icazə versin və o mənə bunu icazə verdi. Fəzuru l-qubura fə innəhə tüzəkkiru l-məud. Sonra da Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qəbirləri ziyarət edin, çünki onlar ölümü xatırladır. Sonra keçirik növbəti beytə. Və cədduhu lil-əbi Abdülmuttalib bədə thəmənin mətə min qeyri kədib. Deyir ki, ata tərəfdən olan babası Abdülmuttalib 8-dən sonra öldü və bunda bir yalan yoxdur. Və cədduhu lil-əbi Abdülmuttalib. Ata tərəfdən olan babası Abdülmuttalib. Bunun şərhini gətirir Şeyx Abdurazaq. Deyir ki, Əlləzi qamə bi kəfələtihi bədə vəfəti validihi. Deyir, o kəsdi ki, onun babası Abdülmuttalib, onun atası öləndə, Abdullah öldüydən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmi himayə etməyi öz üzərinə götürmüşdü. Yəni, atasından sonra babası onu himayə eləmişdi. Və qamə alə riayətihi və onu, yəni ona baxmağı öz üzərinə götürmüşdü. Və fəddələhu alə əvlədihi və əbnəihi və əcləsəhu fi məclisihi və kənət ləhu xudvətun azimətun indəhu. Və deyir ki, babası onu öz övladlarına, öz oğullarına daha, yəni öz övladlarından daha üstün görürdü, daha çox sevirdi, daha çox hörmət qoyurdu və onu öz yerində otuzdururdu və Peyğəmbər sallallahu aleyhi və səlləm babasının yanında böyük məkana, mənziləyə, qədir qiymətə sahib idi. Onu öz övladlarından daha üstün tuturdu.
Sonra da deyir ki, bədə səmənin mətə, yəni 8-dən sonra öldü. Yəni bu 8 nədir? Ey kənət vəfatuhu bədə səməni sənavatin min məvlidihi aleyhi salatu və sələm və bədə vəfati ummihi bi sənətin. Yəni bunun mənası odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin babası Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulmasından 8 il sonra öldü. Və bu da anasının ölümündən 2 il sonra idi. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin, bu mənim sözlərimdir, Peyğəmbər sallallahu aleyhi və səlləmin atası, Peyğəmbər sallallahu aleyhi və səlləm anasının bətnində olduqda ölür. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm keçir anası ilə babasının yanında böyüyür. Sonra anası onun 6 yaşı olduqda ölür. Sonra 8 yaşı olduqda isə babası ölür. Sonra beytdə keçir ki, min qeyri kədib, yəni ki, yalansız. Ey ənnə hədə amrun mütəqarrirun və mərufun və təbitun fi kütübü sirə. Yəni, bu, məruf olan, yəni bilinən, heç kimə gizli olmayan bir şeydir və bu, sirə kitablarında sabitdir. Yəni, babasının onun 8 yaşında vəfat etməsi. Qala ibn İshaqa, fələmmə bələğə Rasulullahi sallallahu aleyhi və səlləmə səməniyə sininə hələkə cədduhu Abdülmuttalib ibn Həşim. İbn İshaq da bunu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 8 yaşına çatdıqda onun babası Abdülmuttalib ibn Həşim vəfat etdi. Sonra növbəti beytlər, Thummə Abu Talibin il-Əmmu kəfəl xidmətəhu thummə iləşşəmi rəhəl. وذاك بعد عام 12 وكان من امر بحيره ما اشتهر. Deyir ki, sonra əmisi Abu Talib ona xidmət eləməyi, onu himayə etməyi öz üzərinə götürür, sonra da Şama səfər eləyir. Və bu da 12 ildən sonra baş verir və Bəhiranın hadisəsi baş verir. Və bu da, yəni, məşhurdur. Bəhiran hadisəsi məşhurdur. Yəni, sirə kitablarında bunu oxuya bilərsiniz. Və bunun da şərhini Şeyx Abdurazaq başlayır və deyir ki, Thummə Abu Talibin il-Əmmu kəfəl xidmətəhu. Yəni, bu beytin mənası nədir? Zəlikə ənə cəddəhu Abdəl-Muttalibi indəmə xadaratul vəfətu, avsa bi kəfələtihi ilə-Əmmihi Əbi Talib. Bu deyir nədir? Babası Abdülmuttalib ona ölüm gələndə Peyğəmbər sallallahu aleyhi və səlləmin kəfalətini himayə etməyi onun əmisi Əbu Talibə tapşırır, vəsiyyət edir. Və huvəl əxuş şəqiqü li validihi Abdillah. Və Əbu Talib Peyğəmbər sallallahu aleyhi və səlləmin atasının doğma, ata bir, ana bir qardaşıydı. Abdullahın qardaşıydı. Və kənə məğrufən bi ihtimamihi və inayətihi bin nəbiyyə aleyhissalatu və sələm. Fətəvəllə kəfələtən nəbiyyə aleyhissalatu və sələm. Və deyir ki, Əbu Talib Peyğəmbər sallallahu aleyhi sələmin qayğısına qalmaqla tanınırdı və sonra da atasının, yəni Peyğəmbər sallallahu aleyhi sələmin babasının ölümündən sonra da Peyğəmbər sallallahu aleyhi sələmi öz himayəsinə götürdü. Və mən yutalı'u kütübəs sirəti vəl əxbəri yəcidu fi hədəl bəbi. والأخبار يجد في هذا الباب أمورا عجيبة في نصرة هذا الرجل للنبي الكريم عليه الصلاة والسلام ومؤازرته مع أنه استمر على غير الإسلام إلى أن مات. وسورة شيخ deyir ki, kim sira kitabları mütaliə edərsə və xəbərləri, rivayətləri oxuyarsa, onda görər ki, bu insan, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin əmisi Peyğəmbər sallallahu aleyhi ve sellemə necə kömək eləyərdi, necə onu arxasında durardı. Və bu qəribə bir şey idi. Ona baxmayaraq ki, o İslamdan qeyri din, yəni babalarının dini üzərində müşrik olaraq yaşadı və öldü. Buna baxmayaraq Peyğəmbər sallallahu aleyhi ve sellemə çox böyük dəstək dururdu və çox köməklər edirdi. Qalə ibn İshaq Və kənə Rasulullahi sallallahu aleyhi və səlləmə bədə cəddihi Abdülmuttalib mə əmmihi Əbi Talib li vasiyyəti Abdülmuttalibi ləhu bih.
Deyir ki, İbn İshaq deyir ki, və Peyğəmbər sallallahu əleyhi və səlləm babasından sonra əmisi Əbu Talibin yanında olur, çünki babası ona vəsiyyət etmişdi. Peyğəmbər sallallahu əleyhi və səlləmə baxmağı öz oğlu Əbu Talibə vəsiyyət etmişdi. Və li'annahu kana şaqiqa Əbi Abdillah və həmçinin ona görə ki, o Əbu Talib Peyğəmbər sallallahu əleyhi və səlləmə atası Abdullahın doğma qardaşı idi. Ummuhuma Fatimatu bintu Amr. Analarının adı, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin nənəsinin adı Fatimə bintu Amr idi. Qala fə kana Əbu Talib huvəlləzi yəli əmr Rasulillahi sallallahu əleyhi və səlləm. Və deyir ki, İbn İshaq və Əbu Talib Peyğəmbər sallallahu əleyhi və səlləmi onu yəni himayəsinə götürən idi. Yəni babasından sonra kəfalət eləyən məhz Əbu Talib oldu. Thumma ilə Şami rahal. Beytdə keçən sonra Şama getdi. Bunun mənası nədir? Şeyx Abdurazaq deyir ki, zəkarahuna rihlatan nabiyyi alayhi s-salatu vəs-salamu al-ula ilə Şam ma'a ammihi Abi Talib fi sinnin mubakkiratin min hayati. Burada bu beytdə Peyğəmbər sallallahu əleyhi və səlləmin kiçik yaşlarında əmisi Əbu Talib ilə birlikdə Şama səfər etməsi barədə danışır. Və hədihi rihlətu hiyə min cümləti ihtimami əmmihi bihi və riayətihi ləh. Və Şama Peyğəmbər sallallahu əleyhi və səlləmi özü ilə Şama aparması Əbu Talibin ona göstərdiyi qayğının nəticəsi idi. Ona dəlalət edən bir şeydir ki, yəni onu tək qoymadı, özü ilə hara gedirsə aparırdı. Və dəkə bədə əmi 12 min məulidihi sallallahu əleyhi və səlləm. Beytdə keçən bu 12 yaşdan sonra oldu, yəni 12 ildən sonra oldu, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin doğulmağından 12 il sonra, yəni 12 yaşında əmisi Əbu Talibdən Şama getmişdilər. Və kənə min əmri Bəhira ar-rahib. Yəni deyir ki, Bəhira, bayaq beytdə oxuduğum Bəhira bu adam adıdır, rahibin adıdır. Rahibin adıdır, yəni xristiyan olan İsa aleyhissalamın dinində nisbət olunan rahibin adıdır. Məştəhar min əxbərin əcibətin və əyətin bəhirə. Və burada beytdə gələn, yəni şöhrət qazanan yəni hadisələr, yəni qəribə xəbərlər və əlamətlər. Qal İbn-i Kəsir, İbn-i Kəsir rəhməullah deyib, və xaracə bihi əmmuhu ilə Şami fi ticara. Və bundan əvvəl deyim ki, ola bilər ki, beytlər bildiyiniz kimi tam tərcümə olunmağı çətindir və qafiyə düşsün deyə bilirsiniz ki, şeirlərdə bəzi üsluplar istifadə olunur və onu dəqiq tərcümə eləmək bəzən ola bilər ki, tam aydın olmasın. Və ona görə də elə şərh də, izah da buna görə lazımdır ki, həmən o beytləri, mənaları açıqlansın və ona görə də mən çalışıram ki, beytləri qısa olaraq necə var tərcümə eləyim və şərhə isə artıq Şeyx Abdurazaqın şərhini tərcümə etməklə bunun mənasını başa düşək bir yerdə. Və İbn Kəsir deyir ki, və xaraca bihi əmmuhu ilə Şami fi ticara və deyir ki, əmisi onunla bərabər Şama ticarət etməyə getdi, çıxdı. Və huva bunu sintey əşrətə sənə və o vaxt Peyğəmbər sallallahu aleyhi ve səlləmin 12 yaşı var idi. Və zəlikə min təməmi lütfihi bihi li'ədəmi mən yəqumu bihi izə tərəqəhu bi Məkkə. Və deyir, bu da Əbu Talibin Peyğəmbər sallallahu aleyhi ve səlləmə qarşı olan lütfündən idi. Çünki Məkkədə onu əgər Məkkədə buraxsaydı, ona baxan olmazdı. Ona görə də özündən götürüb. Fəraə huva və əshabuhu mimmən xaraca ma'ahu ilə Şami minəl əyəti fihi sallallahu aleyhi və səlləmə mə zədə əmməhu fil vasati bihi vəl hirsə aleyh. Və deyir ki, Şama getdiyidə Əbu Talib və onunla bərabər çıxmış yoldaşları Peyğəmbər sallallahu aleyhi və səlləmdə ayətlər, əlamətlər gördülər. Və bu da əmisində Peyğəmbər sallallahu aleyhi və səlləmi daha da, yəni onun ona olunmuş vəsiyyət və ona qarşı olan hərisliyi, onu qorumaqda, onu himayə etməkdə olan hərisliyini bu əlamətlər daha da artırdı. Yəni ki, görür ki,
Bu elə belə uşaq deyil. Aydındır. Və ona görə də daha da həris olur ki, qoy mən bunu qoruyum, himayə eləyim. Kəmaravahu Tirmizi fi cəmiəhi bi isnadin ricaluhu kulluhum siqat. Necə ki, Tirmizi öz cəmi əsərində, sünən əsərində isnadının ravilərin hamısının siqa olduğu etibarlı səhih rivayet eləyən olduğu bir rivayətdə Tirmizi yəni rivayet eləyir ki, min tadlilil ğamaməti lehu. Yəni bu uzun rivayətdir, bunu şeyx hamısını gətirmir, lakin orada keçən bəzi ayətləri, əlamətləri gətirir ki, yolda Peyğəmbər sallallahu aleyhi ve sellem bulutlarla kölgələnirdi. Yəni bulud, ha o hara gedirsə üstündə bulud gedirdi ki, ona isti olmasın, onu kölgələndirsin. Və meyli şəcərati bi zilliha aleyh. Həmçinin ağac öz kölgəsi ilə ona tərəf meyl edirdi, hərəkət edirdi, dönürdü ki, qoy Peyğəmbərimizi sallallahu aleyhi ve sellem kölgələndirsin. Və təbşiri Bəhira ar-rahibi bih. Və həmçinin Bəhira adlı rahibin onunla müjdələməsi. Və əmrihi li əmmihi bir-rucu'i bihi li əllə yarahul yahudu feyarmunəhu suən. Və həmçinin həmən Bəhira rahib əmisinə deyir ki, əmr eləyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm əmisinə onu apar, qoy yəhudilər onu görməsinlər, yoxsa ona pislik eləyərlər. Vəl hədisu lehu aslun mahfuzun və fihi ziyadatun uxar. Və deyir ki, hədisin məhfuz olan, yəni sabit olan, yəni etibarlı əsli vardır və başqa ziyadələr də var bu hədisdə. Yəni bu hədisdə Bəhiranın hadisəsi necə keçir? Bəhira bir rahib olur, qısa olaraq deyim. Bir Nəsrani rahib olur, Şamda yaşayan və bilirsiniz ki, rahiblərdə bəzi elm var idi. Çünki onların kitablarında Peyğəmbər sallallahu əleyhi və səlləmə əlamətləri, onu barədə müjdələr var idi. Ona görə də onlar bəziləri bilirdilər. Necə ki, Yahudilər, həmçinin bəzi Nəsranilərin rahibləri də Peyğəmbər sallallahu əleyhi və səlləm barədə bilirlər və onu gözləyirdilər. Və həmən Bəhira Peyğəmbər sallallahu əleyhi və səlləmi gördükdə, orada rəvayətlərdə keçir ki, bundan qabaq da Qureyş həmişə Şama səfər eləyərdi, karvanlar ora səfər eləyərdi, lakin Bəhira heç kimin qabağına çıxmazdı, heç kimdən görüşməzdi. Lakin bu dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm cavan, kiçik bir uşaq olduğu vaxt onu görür və onda peyğəmbərliyin əlamətlərini görür və başa düşür. Və bütün o karvanı, bütün o gələn insanları öz evinə dəvət edir, onlar üçün süfrə açır. Və rivayətlərdə gəlir ki, Qureyş Peyğəmbərimizi sallallahu əleyhi və səlləm yaşı ən kiçik olduğuna görə karvanın yanında keşiy çəkməyə qoyurlar və Bəhiranın süfrəsinə gedirlər və Bəhira onlara hamına baxır, görür ki, həmən gördüyü uşaq orada yoxdur və deyir ki, deyəsən hamınız gəlməmişsiniz, mən istəyirəm hamı gəlsin. Və sonra Peyğəmbərimizi sallallahu əleyhi və səlləmə çağırırlar və ona baxır, onu tanıyır, onu dindirir, suallar verir və əmin olur ki, bu peyğəmbər olacaq. Və ona görə də Yahudilərin fitnəsindən ehtiyat eləyərək Əbu Talibə tapşırır ki, bu uşağın şəni böyükdür, onu tez Məkkəyə qaytar ki, Yahudilər onu mənim tanıdığım kimi tanıyacaqlar və ona pislik eləyə bilərlər. Və sonra da Əbu Talib, yəni Peyğəmbərimizi sallallahu aleyhi ve sellemi və yəni artıq səfərlərini başa vururlar və Məkkəyə qayıdırlar. Vəl xabaru bi tulihi fi cami'i Tirmizi min hadisi Əbi Musa el-Əşari və hasanahu və qala İbn Həcər isnaduhu qawi və sahhahu el-Hakim vəl-Beyhəqi və ğeyruhuma min əhli'l-ilm. Və deyir, bu xəbər də, bu əsər də uzunluğuyla, yəni uzun bir əsərdir. Cəmiu Tirmizidədir. Yəni Tirmizi bunu rivayet eləyib Əbu Musa el-Əşəridən. Və Tirmizi bunu rivayet eləyib və Həsən olduğunu deyib və həmçinin İbn Həcər də bu barədə deyib ki, bunun isnadı güclüdür və Hakim də, Beyhəqi də və elm əhlindən olan başqa alimlər də bu rivayəti, bu xəbəri səhihləşdiriblər. Yəni səhih olduğunu qeyd eləyiblər.
Və bununla da bugünkü dərsimizi başa vuraq. Allahdan istəyirəm Allah Taala kitabı bitirməyə bizə müvəffəq eləsin və həmçinin onu oxumağı və başa düşməyi bizim üçün asanlaşdırsın və onunla bizə həm bu dünyada, həm də axirətdə fayda versin. Vallahu ələm və sallallahu və səlləm alə nəbiyinə Muhammed.